Ono Cənubun ən varlı sakini adlandırılırlar. Növbəti xəbərimiz ta uşaqlığından pul, marka, maraqlı əşya toplamağa həvəs göstərən kolleksiyaçı haqqında olacaq və Lənkəranın ən zəngin pul kolleksiyasına sahib olan bu insanla bizə mehdaşımız İsmail Cəfərlilə tanış edəcək. Söhbət 1982-ci ildə Lənkəran şəhərində Ziyalı ailəsində doğulan Şaig Faiq oğlu Əzimovdan gedir. O, uşaqlıqdan bu sahəyə maraq göstərsə də, peşəkar olaraq 5 ildir pul kolleksiyası topluyur. Dediyinə görə, kolleksiyasında hazırda 100-ə yaxın ölkənin keçmiş və indiki dövrlərinə aid pul nominalları var. Həm dəmir, həm də kağız pullar topluyur. Onda bu sahəyə həvəsi həmsə yaradı. Bəyəmimdə görmüşəm, onun yığdığı pullara baxmışam, həvəs yanıb mən də başlamışam yığmağa. Amma mənə e, ilk pul ki, hansı ki pul ilk başladığım birinci əlm aldığım pul, ki ondan başlamışam yığımağa. Baxın, bu 1 e, rubl olub. Bu 1 rublu mənə dostum hədiyyə eləyib və o birinci pulumdur. Bu mənim ilk pulumdur. Bundan sonra başlamışam bu pulları minlərdən çox e, bu dəqiqə e, kağız pul var, əsknası var. 1 1000-ə yaxın ə nadir monetalar var. Kolleksiyaçı Şaqqəzmov deyir ki, o istədiyi pulları həmkarları vasitəsilə əldə edir. Onların sosial şəbəkədə kolleksioner qrupları var. Orada tez-tez paylaşımlar edirlər. Nadir tapılan pullar digərlərinə sifariş olunur. Hətta burada onlayn satışlar da edilir. O deyir ki, bir çox hallarda istədiyimiz pulu əldə etmək bizə çətin başa gəlir. Çətinliklə əldə elədim. Əskinas bax bu əskinasın eee bu 2 yug General Yugenin simpuludur. Bu pulu mən Çox istəyirdim məndə olmağın, həddini ata çox istəyirdim. Çünki bu, bu pulun dizayni, bu pulun e, görünüşü, vəziyyəti, bu 1919-cu ilə aid olan pul, bax bu necə vəziyyətdədir. Bunu məldə elədim. Şayiqin kolleksiyasındakı pullarda bir çox tarixi şəxsiyyətin təsviri bütün nominallarda həkk olunub. Elə İraqın milli pul vahidi olan dinar kimi. Mən məsələn üçün, ən çox istədiyim e, İraq idi. Çox istəyirəm bu pullar məndə olmağın. Olağan ailə olmuşam. Bir 6 67 variantlı həman o əsginastan varımdı. Saddam sənin şəkli olan əsginaç. Çox maraqlı. Bir də ki Misir pulları var. Maraqlı pullar çoxdur əslində, adam ürəyi istəyir. Amma aldıqca qutulmur da. Yəni hamısı hamısının istən olsun səndə, amma o o alması üçün insanın ömrü çatmır. Özünün də dediyi kimi doğma əmisinə baxıb həvəslənən kolleksiyaçının ailədə davamçısı da var. Əmizə yığırdı. İndi davam elətdir bu vaxtında. Əmim dünyasını dəyişib. İndi mən gedirəm. Məndən əlavə əm oğlu da gedir və qardaşımın bir dənə ə, oğlu var, Xaliq. O da həvəslidir. Ona da inşallah başlayacaq yavaş-yavaş, artıracaq. Əmrisinə köməyi ilə başlayacaq, bunları davam eldirib yığmağa. Onun kolleksiyasında ümumi olaraq 5000-dən çox çağız və dəmir pullar var. Burada həmçinin orde, medal və markalar da mövcuddur. Kolleksiyaçı Şayqəzimov gələcəkdə muzey yaratmaq fikrindədir. Burada təkcə pul əskinaçlarını deyil, digər antik əşyaları sərgiləməyi də düşünür. İsmail Cəfərlilə, Elviz Nəsirli, Lənkəran